Eyyuhen nasu inna va'dallahi hakku. Elhamdülillah. Nahmaduhu ve nesta'inuhu ve nestağfiruhu. Ve na'udhu billahi min şururi enfusina ve min seyyiati a'malina. Men yehdihillahu fela mudille leh ve men yudlil fela hadiye leh. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Amma ba'd. Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. En birinci bütün kardeşlerime teşekkür ederim. Teşekkür ederim ki gelirler. Xeyir için, xeyir zikir meclisi için yığışıblar. Ve hakikaten de zikir meclisi için, zikir, Allah'a zikir etmek için, ilim öğrenmek için yığışan kulum ne güzel kulumdur. Necə ki Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, hatta o kulumu qəsd edib gelmeyen, o kavmin yanından keçip ötüp geçen bir kez hakkında buyurur ki Allah Resulü sallallahu aleyhi ve sellem hum kavmun la yashqa jalisuhum. Onlar öyle bir kavimdir ki onlarla oturan bedbaht olmaz. Bence bilirsiniz yani sahih hadiste Peygamber sallallahu aleyhi ve sellemin yani Peygamber sallallahu aleyhi ve sellemden varid olan bir hadiste Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki eğer bir kavim yani evlerin bir evlerden bir evde yığışıp Allah'a zikirdirlerse ve onu öz aralarında yani öğrenirlerse, dirase ederlerse yani onlara sükunet nazil olar. Onlara sükunet nazil olar. Sükunet nerede kimdi? Kalp rahatçılığı. Sen şey. Yani kalp rahatçılığı. Yani sükunet kalp rahatçılığıdır. Yani deyir ki illa nazalet aleyhimus sakine. Onlara sükunet nazil olar. Sonra deyir ki ve haffethumul meleike. Melekler onları ehateye alar. Sonra deyir ki gashiyatumur rahme. Rahmet onları bürüyer. Ve sabır eder ki Allah'ın rahmeti sana gelir. Asi bu, günahkar bu. Ama Allah azze ve celle rahmetiyle seni bürüyür. Öz kulunu, öz yarattığını, öz idare ettiğini Allah'ın rahmeti bürüyür. Ve sonra deyir ki وَذَكَرَهُمُ اللّٰهِ فِي مَنْ en fəzilətisi de budur ki, Allah səni öz qatında zikir edir. Yani elə bu fəzilət kifayet edir ki, yani elm məclisi üçün yığışmaq, Allah'a zikir etmək üçün yığışmaq böyük fəzilətdir. Və İmam Nəsəi, Rahimahullah, Cənəiz kitabında, yani özünün sünnəsinin, yani sünnənin Nəsəi kitabının Cənəiz bölümündə bir hədis gətirir. O hədisdə deyir ki, müminlərin ruhları öləndən sonra görüşəcək. Müminlərin ruhları öləndən sonra görüşəcək qəbir aləmində. Hələ qiyamətdən qabaq. Və hətta onlardan bir nəfər ölüb gedəndə onun başına başqa ölənlər yığılır və deyirlər ki, bizim əhlimiz haqqında nə xəbər var? Və o da bildiklərini onlara danışır ki, belə oldu, belə oldu, belə oldu. Və sonra ölüb gələn deyir ki onlara, bəs filan kəs də ölüb gəlmişdi, necə oldu? Onlar deyirlər ki, bura gəlmədi. Deyirlər ki, bura gəlmədi. Və sonra soruşurlar ki, bəs niyə gəlmədi bura? Yəni, oradakılar soruşur. Bəs niyə gəlmədi bura? Deyir ki, o bizim yolumuzdan başqa yolu tutdu. O bizim yolumuzdan başqa yolu tutdu. Yəni bizim yolumuzla getmədi. Yəni haqq yolla getmədi. Ona görə yadınızdadırsa təxminən bir ay öncə burada yəni haqq yolda sabit qalmağın səbəblərinə başlamışdıq. Kimin yadında qalar? Hansı səbəbləri götürmüşdük? İki dənə səbəb götürmüşdük. Kim deyər? O dəstə olan qardaşlardan. Birincisi demişdik ki Əl-hidayətu hibətun rabbaniyyə və minnətun ilahiyyə. Hidayət, ilahi bəxşiş, ilahi minnət və Rabbani bəxşişdir. Dedik ki, əgər bu Rabbani bəxşişdir, ilahi minnətdirsə, onda kimdən istəmək lazım? Allahdan Azə və Cəllədən. Onun əlindədir hidayət. Əgər hidayət onun əlindədirsə, gecə gündüz yalvarmalıyıq. Gecə gündüz yalvarmalıyıq ki, Allahım, yalvarıram, Allahım, yalvarıram, Allahım, yalvarıram, Allahın uca adları ilə
Allah'ı tərif edərək, yalvararaq, zəlil şəkildə ki, Allahım mənə haqq yolda sabit elə. Allahım qədəmlərim sürüşməsin. Allahım pis yola getməyim. Allahım batil yollara getməyim. Vallahi müsəlman bundan çox qorxmalıdır. Baxın, o qəbir əhli nə deyir? Soruşurdu ki, filan kəs, bəs niyə gəlmədi bizim yanımıza? Deyir ki, bizdən başqasının yolunu tutdu. Ayrı yola yönəldi. Ona görə bəzən görürsən ki, qardaşlar, haq yola yönələndən sonra haq yol axtarır. Yəni, sən Allahın dininə razı deyilsən, bu haq mənhəcinə razı deyilsən, onda sənin üçün zəlalət var. Allah Azze ve Celle buyurur ki, fəməzə, bu nədir? Yəni, sənin etiqadın nədir bu etiqad edirsən? Fəməzə bə'dəl haqq illə dalən. Bu haqdan sonra yalnız zəlalət taparsan, haqdan sonra haq tapmayacaqsan. Əgər haqla razı düşmürsənsə, haqdan sonra zəlalət gələcək, haq gəlməyəcək. Gözləməsənə haqlar gələcək. Ona görə yalvarmaq lazım Allaha ki, bizi hidayət eləsin, bizi doğru yolda sabit eləsin. İkinci o idi ki, düzgün mənhəcdə olmaq və mənhəcdən bəzi misallar verdik. Və dərsi qısa eləyəcəm və ondan sonra biraz sual-cavab qapısı açarıq. Bəlkə qardaşlardan kimisə sualı var. Yəni suallara cavab verərik inşallah bildiyimizə. Və mənhəc məsələləri oldu bəzi. Hansı ki, dedik ki, yəni, müsəlman gərək mənhəci bilsin, mənhəc dərslərinə qulaq atsın, mənhəci öyrənsin. Çünki çoxu vaxtı problemlər görsən mənhəc məsələlərində olur. Mənhəc ümumən nə deməkdir? Mənhəc çoxu vaxtı əqidəyə istifadə olunur. Əslində, mənhəc əqidə eyni şeydir. Lakin mənhəc əqidədən biraz istilah olaraq ümumi istilahdır. Yəni, nə deməkdir? Və bəzən yəni, şəri elm öyrənən kəslər bilirlər ki, və bəzən bilirlər ki, mənhəcül müfəssirin, müfəssirlərin mənhəci, yəni, təfsirçilərin mənhəci, yəni, təfsirçi hansı yola yönəlib? Təfsirçi hansı yoluna gedib, hansı yola yönəlib? Həmçin deyirlər ki, mənhəcül mühəddisin, mühəddislərin mənhəci. Və həmçin deyirlər ki, mənhəcül lüğaviyyin, lüğətçilərin mənhəci. Yəni, bu, ümumi istilahdır. Bunun əqidə ilə əlaqəsi yoxdur. Yəni, nə deməkdir təfsirçilərin mənhəci? Görürsən, alim təfsir kitabı yazır. O təfsir kitabını yazanda hansı üslubda yazıb onu? Əsər üslubunda yazıb, lüğət üslubunda yazıb, yoxsa bəlağı üslubda yazıb? Misal üçün, İbn-i Kəsirdi, İmam Bəğəvidi, yəni, İmam Tabaridi, bunlar əsər üslubunda yazıblar. Onların mənhəci o barədə əsər üslubunu seçiblər, Quranı təfsir eləyəndə. Amma misal üçün, Durul Məsun adlı kitab var və həmçinin, yəni çoxdur, misal üçün, müasirlərdən Cədvəl fil İrabil Quran var. Bunlar lüğəti yəni, seçiblər, yəni sırf nəhvi cəhətdən yəni, şərh eləyiblər. Quranı, yəni mübtəda, xəbər və s. bunlar. Və həmçinin elə alimlər var ki, bəlağı cəhətdən şərh eləyiblər. Misal üçün, İbn Aşur kimi və s. ələri. Yəni, bunlar mənhəc. Amma bir də var ki, mənhəc əqidəyə nisbət olunur. Yəni, əqidə ilə mənhəc onda eynidir, aralarında fərq yoxdur. Yəni, əqidəni öyrənmək lazımdır. Ona görə alimlər deyir ki, mənhəcü tələqi fil əqidə əndə əhl-i sünnəti və cəmaa. Yəni, əhl-i sünnə və cəmaada mənhəc necədir əqidəni götürməkdə? Haradan götürür əhl-i sünnə və cəmaa mənhəci? Hər qulda danışandan mənhəc götürür, əqidə götürür. Dünən çıxdı, biraz atıf ilə, biraz emosiyalarla danışdı, ondan mənhəc götürür əhl-i sünnə. Bu, xəyanətdir əhl-i sünnə yəni əqidəsinə. Bu, Allahın dininə xəyanətdir. Nəyə görə xəyanətdir deyirəm? İbn-i Sirin deyir ki, bu din sizə əmanətdir. Əgər kimdən gəldi götürsən, xəyanət etmiş olacaqsan və bu xəyanətə görə də qiyamət gün cavab verəcəksən və bu, əsl münafiqlikdir. Ona görə Peyğəmbər s.ə.v münafiqliyi danışanda, deyəndə bir ki, əyətül münafiqi sələsətun bir ki, münafiqin ayəti, əlaməti üçdür. Birin, onlardan biri nədir? İzə tuminə xan deyir ki, əmanət verilərində xəyanət eləyər. Dindən böyük əmanət yoxdur. Kimə gəldi qulaq asan da xəyanətdir bu dinə. Ona görə kimə gəldi qulaq asma olmaz. Görürsən, bir qardaşdır, illərlə bir mənhəcdədir.
tələbələri qulaq asır və faydalanır, əqidəsi salamat, mənhəci salamat. Məsələn, bir gün gəldi, bir dənə şübhə əhli, bir dənə şübhə atdı, getdi oyuna. Və sonra gəldi bu məsələləri təzdən tələbəyə ərz eləmir. Və hətta tələbəyə ərz eləyəndən sonra da onlar o şübhənin batilliyini sübut eləyəndə o deyir ki, dəyən gedim o şübhə atana, baxım görüm o nə demişdi. Subhanallah. Və bundan bir xəyanət var ki, niyə sən illərlə elm öyrəndiyin insandan götürmürsən və şübhə əhlindən gəyib elm götürürsən. Subhanallah. Elə illərlə öyrəndiyin, yanında etibar etdiyin qalə Allah, qalə Rasulullah, Allah dedi, Rasulu dedi, sahabələr dedi, icma dedi, səni saf mənhəclə tərbiə edən insandan niyə soruşmursan? Bu, həqiqətən bu məsələlərə diqqət eləmək lazımdır. Və həmçinin haqq yolda qalmağın səbəblərdən biri də, üçüncüsüdür bu, qəlbi düşünmək, qəlb haqqında fikirləşmək. Ona görə, əgər kim bu qəlb haqqında fikirləşmir, onu qəlbinin halları onu məşğul eləmir, o adam əsl qafillərdən sayılır. İbn Qayyim rahimehullah qafillik haqqında deyir ki, qafillik nədir? Qoşundur, qoşun. Deyir, sənin zikir qalavın dibində gözləyir, qapısının ağzında gözləyir. Deyir ki, sənin qapın açılan kimi bir-bir salır qoşunun içəri. Deyir, girin, girin, girin. Bax, diqqət elə bu ibarəyə, bu faydaya. Deyir ki, qəflət qoşunu qala divarının, qapıların ağzında gözləyən qoşundur. Sahi hesabı yoxdur. Şeytanın qoşunu, qəflət qoşunu. Sənin zikir qalabın, zikir nədir? Subhanallah, elhamdülillah, akbar, la ilahe illallah yox. Yəni, Allahı xatırlamaq, Allahı tanımaq, Allahı öyrənmək, elm tələb etmək, elmlə Allaha ibadət etmək, cahilliklə yox. Ona görə iblis, alim öləndə sevinir, amma cahil öləndə yaxşı olur, eşit olmaz. Və hətta bilirsiniz, yəni rəvayətdə, bir rəvayətdə rəvayət olunan, iblisdən rəvayət olunan rəvayətdə deyir ki, onun şeytanları ona gəldi ki, niyə görə alim öləndə sevinirsən, cahil öləndə sevinmirsən? Deyir ki, çünki alim elmlə ibadət edir, elmi ona fayda verir. Amma cahil elmsiz ibadət edir, onun faydası o qədər də yoxdur yəni. Ona görə mütləq insan gələk elmlə ibadət eləsin. Əgər elm yoxdursa, deməli, cahillik var. Cahillik də İbn Qeyyim Rahimallah deyir ki, Əl-cəhlü dəun qatilun. Cahillik öldürücü xəstəlikdir. Və deyir ki, onun şəfası, diqqətdə ol, deyir ki, onun şəfası və şifəuhu. İlmun minəl Qur'an və sünnə. Deyir ki, onun şəfası Qur'an və sünnədən olan elmdir. Deməli, elm öyrənməsən, o xəstəlik səndə var. Onu yerə aradan qaldırasan, elm öyrənəsən. Qafillərdən olmayasan. Deyir ki, və tabi bu ilə kifayətlənmədi. Ona görə, bəzən görürsən ki, qardaş deyir ki, filan yerdə bir ayə var. Obisi yerdə bir hədis var. Kimdən soruşdun o haqda? Yoxsa özündən rəy mi verdin? Abu Bakr radiyallahu anhu deyir ki, deyir mən bir ayə haqqında öz fikrimlə rəy söyləyəndə elə bilirəm ki, göylər belimin üstünə qoyulub. Göylərin ağırlığını üzərimdə daşıyıram. O qədər məsuliyyət. Amma biz dedik ki, ayə var, filan yerdə ayə var, filan surədə ayə var, filan kitabda hədis var Allah Rasuluna, sən səhv deyirsən. Allah akbar. Həmişə mütləqdir ki, elm tələbələrinə qayıtmaq, alimlərə qayıtmaq. Bir ayəni yəni, izah etməmişdən qabaq, bir hədisi şərh etməmişdən qabaq. Mütləqdir bu məsələ. Bu mənhəc məsələlərindən biridir, əhl-i sünnənin. İmam Əhməd Rahimullah deyir ki, bir məsələdən danışma ki, o məsələ sənin imamın olmasın. Yəni, mütləq imam olsun ki, səndən qabaq bir deyən olsun ki, bu sözü sorusan bu sözü deyəsən. Yoxsa bu sözü demə. Həqiqətən də insan o sözü deyəndə insan yanır, xüsrana uğrayır. İbn Qeyyim Rahimullah deyir ki, insan ki, o elmsiz olanda, xatırlaması zəif olanda, qapı zəif olur. Və şeytan deyir ki, gir, qoşuna deyir ki, gir içəri. Deyir, qəflət qoşunu içəri girir, nə qədər çox gilirsə, zikir başlayır azalmağa. Görsən, insan yavaş-yavaş düşür günahlara, asiliklərə. Günahlara düşən kimi arxasıca bəla da gəlir.
Bela bir dənə bela. Bela bir dənə bela. Bela bir dənə bela. Sonra deyir ki, Sübhanallah, o kadar çok bela var ki, yığıb yığışdıra bilmirəm artık. Ve sonra deyir ki, daha helak olmuşam, onsuz da getmişim, başlayırım üçüzlüğe kapanmağa. Ona göre, vallahi, qabaqdan kapını elə bağla ki, gaflet koşun içeri girmesin. Ve günahlar çoxalanda artık qabağını almaq olmur. İnsanın dini ve dünyası fitneye uğruyor. Ona göre günahlara yer verme. Çoxu azmağın səbəblərindən biri günahlardır. İnsan neçə illər Rəbbinə asi olur, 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 olur. Allah Azze ve Celle səbr edir. Allah Azze ve Celle səbr edir. Yani insan azmır, rəhm edir. Görürsən ama artık insan məhəl qoymur ve ondan sonra ona şübhələr ve şəhvətlər qapısı açılır. İnsan bu ilə də azır, Allah korusun, yani cəhənnəm əhlinə olur. Allah hamımızı korusun ondan, muhafizə eləsin. Ona göre Allah Azze ve Celle dedi ki, Zahara al-fesadu fil-berri vel-behri bimə kəsəbət eydinləz. Dedi ki, insanların etdiklərinə göre, yani quruda ve suda fəsadlar olar. Sonra deyir ki, liyuziqahum bə'dəl-ləzi amilu. Dedi ki, onların etdiyinin bəzisini dağıtdırırıq. Ləalləhum yərciun. Belki onlar qayıtdılar. Bax, gələn belalar qayıtmaq üçündür. Gələn belalar məhv eləmək üçün deyil. Ona göre mütləqdir ki, insan başına gələn müsibətlərdən ibrət çıxarsın. Sizin ki, bak, burada mənim üçün ibrət var idi. Qayıtmaq lazım, tövbə etmək lazım. Deməli, qəlblə məşğul olmaq lazım. Və Peyğəmbər sallallahu aleyhi ve sellem hamımız eşitdiyimiz hədisdə buyurur ki, hədisdə deyir ki, "Və innə fil cəsədi mudğa." Diqqət elə bu hədisə. Gör bu hədisə mənaya diqqət elə. Gör nə deməkdir? Deyir ki, bədəndə bir ət parçası var. İzə fəsədət fəsədə qalbu kulluhu, fəsədə bədəni kulluhu. Deyir ki, əgər o fəsad olarsa, bütün bədən fəsad olar. İzə salahət, salahəl cəsədə kulluhu. Deyir ki, o gər doğru olarsa, bütün cəsəd doğru olar. Ələ vahiyyəl qalb. Deyir, bil ki, bu qəlbdir, qəlb. Yəni, bu nə deməkdir bu hədis? Əgər qəlbinlə məşğul olmursansa, bütün bədən fəsaddadır. Bütün bədəndə xeyir yoxdur. Ona görə qəlblə məşğul ol. Misal üçün, əgər sənin qəlbində hər hansısa bir müsəlmana kin küdürət varsa, vallahi qəlb xəstədir. Vallahi xəstədir qəlb. O qəlb ki, hansısa müsəlmana kin, küdürət, düşmənçilik eləyir, o qəlb heç vaxt salamat qəlb ola bilməz. Heç vaxt. Nətər ola bilər ki, qəlb salamatdır və sən kiminsə üçün pisliyi istəyirsən? Necə ola bilər? Vallahi sən özünü aldatmışsan. Ona görə insan mütləq şəkildə çıxarmalıdır oradan. Və o çıxmasa, ora nur girməyəcək. Elm girməyəcək. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellemlə varid olan hədisdə nə deyir? Allah Resulü sallallahu aleyhi ve sellem "İrhamu mən fil ardı, irhamukum mən fis səmə." Yerdəkilərə rəhm edin ki, göydəkilər sizə rəhm eləsin. Alimlər bu hədisi ən birinci tələbələrə deyərdilər. Gələndə deyirdi ki, ən birinci şeyximdən bunu eşitmişəm. Yəni çıxar o kin küdürəti, o itləri çıxar qəlbdə olan, şübhələri, şəhvətləri çıxar. Və sonra ora elm girsin, bəsirət girsin, yoxsa girməyəcək. Necə ki, it olan evə, şəkil olan evə mələk gəlmir, qəlbdə də itlər varsa, o şəkillər, surətlər varsa, ora yəni Allahın nuru girməyəcək. Necə ki, Tustari rahimehullah deyir ki, haram aləl qalbən yədxuləhum nur feyhi şeyun mimmə yəkrahullah əzzə və cəl. Deyir ki, o qəlbə Allahın nuru girməyə haramdır, əgər o qəlbdə Allahın ikrah etdiyi şey varsa. Deməli, qəlb mühümdür. İndi ikinci hədisə bax. Deyir ki, لا يستقيم إيمان عبد حتى يستقيم قلبه. Deyir ki, qulun imanı doğru olmaz, qəlbi doğru olmadıqca. Diqqət elə bu hədisə. İman doğru olmaz, qəlb doğru olmadıqca. Deməli, qəlbinə məşğul olmalısan. Misal üçün, bax, onu necə tətbiq eləmək lazım, ona misallar verirəm. Misal üçün, kiminsə xətrinə deymişsən. O şey, vallahi sənin qəlbindən gələndir o. Bax, o xətirə deymək var, ha. Bəzən qardaşlar görürsən, pis söz deyir, deyir, bu sözü qəsd eləmirdim. Yalandır o. Yalandır. Nəyə görə yalandır? Dəlil nədir buna? Çünki İbn Qeyyim, rahiməhullah, deyir ki, deyir, qəlb bədən üzvlərinə nisbətdə ordu başçısı kimidir. O əmr etməsə, onlar icra etmir. Diqqətli ol. Deyir ki, qəlb əmr etməsə,
bədən üzvləri, dil icra etmir. Əgər dilə pis söz gəlirsə, deməli, birinci dəfə qəlbdə baş verir bu. Deməli, dilə pis söz gəlirsə, qəlb pis gündədir. Doğru dildə deyək. Bədən üzvlərinə pis əməllər baş verirsə, qəlb xarabdır. Qəlbi düzəltmək lazım. Ədəbsiz sözlər danışırıqsa, o sözləri, misal üçün, hansı ki, böyük insanlarla görüşəndə o sözləri demərik, heç vaxt. Amma görürsən, aləmimizin içində o sözləri istifadə edirik. Nəuzu billah. Deməli, qəlb xəstədir. Düzəltmək lazım. Ədəbli deyil qəlb. Qəlbi ədəbləndirmək lazım. Qardaşlarla oluruq, göz zünası eləmirik. Amma başqa yerdə rahat göz zünası edirik. Qəlb xəstədir. Qəlbi düzəlt. İman da düzgün deyil. Çünki qəlbi düzəlt. Bütün asiliklər qəlbdən gəlir. Bütün şəhvətlərin qabı, viyası qəlbdir. Orada baş verməsə, çölə çıxmır. Mütləq oradan olmalıdır ki, çölə çıxsın. Ona görə mütləq. Qəlbi düzəltmək lazım, qardaşlar. Günahlar baş verirsə, müəyyən şəhvətlər çoxalıbsa, bil ki, qəlbin də fəsadı çoxalıb. Ona görə çoxlu istiğfar eləmək lazım. Qəlblə məşğul olmaq lazım. Və sonra bax nə deyir Allah Rəsulü sallallahu əleyhi və səlləm. Deyir ki, bu da üçüncü qayda, dördüncüsü, deməli, üç oldu qəlb və dördüncüsü dil. Deyir ki, la yəstəqimu imanu abdin hətta yəstəqimə qəlbuhu. Deyir ki, qulun imanı doğru olmaz, hətta qəlbi doğru olmadıqca. Və sonra bax, davam edir. Deyir ki, və la yəstəqimə qəlbuhu hətta yəstəqimə lisanuhu. Deyir ki, qəlbi də doğru olmaz, dili doğru olmadıqca. Deməli, Allah Rəsulun nas hədisi ilə dəlildir ki, bu hədis insanın dili düzəlməyibsə, demək, qəlbi də düzəlməyib. 100 dəfə denək ki, mənim qəlbimdə bu yoxdur. Mənim qəlbimdə bu vaxt yalancısan sən. Sən hətta öz özünü yalanlayanlardansan. Yəni, sən deyəndə yəni, kiməsə müraciət deyil, ümumi müraciətdir. Yəni, birinci özüm mən orada. Allah hamımıza salamat qəlb nəsib eləsin. Allah Azze və Cəllə buyurur ki, baxın, ayə. Ayə bizə deyir hər şeyi. Bax, deyir ki, Allah Azze və Cəllə deyir ki, o gün, qiyamət günü لا ينفع مال ولا بنون nə övladlar, nə də mal dövlət fayda verməyəcək. Verməyəcək deyil. Bax, sonra fayda verən şeydən danışır. Deyir ki, illə mən ətəlləhə bir qəlbin səlim, Allaha tərəf gələn salamat qəlbdən başqa. Onu gördük ki, əgər qəlb salamat olmaz, dil salamat olmadıqca. Deməli, dil nə eləməliyik? Dili qorumalıyıq. Bax, hər səhər nə baş verir? Diqqətli ol. Bax, gör, hər səhər sənin öz əzaların, hansı ki, bir iynə batırsalar sənə. Sənə bir iynə batırsa, sənin bütün bədənin ağrıyar. Bu əzalar arasında söhbət gedir hər gün. Və biz ondan qafilik. Amma biz Allaha iman gətirmişik. Çünki Allah Rəsulü sallallahu aleyhi və səlləm bir söz deyirsə, biz iman edirik ki, o məsələ elədir. Və bu da həqiqətən müminin imanıdır. O iman ki, qeybə iman gətirməsidir. Bax, nə deyir Allah Rəsulü sallallahu aleyhi və səlləm? Deyir ki, İzə asbaha ibnə Ədəm fə innə adaa kulləhu tukəffiru lisan. Deyir ki, Adəm övladı səhərləyəndə bədən üzvləri bir-birindən danışır. Və hamısı yığışıb dilə müraciət edirlər. Deyirlər ki, ey dil, ittəqilləh fiynə, bizim haqqımızda Allahdan qorx. Bax, nə deyirlər, bədən üzvləri dilə deyir ki, ey dil, ey balaca ət parçası, bizim haqqımızda Allahdan qorx. Deyir ki, fə innəmə nəhnu bikə, biz həqiqətən sənə görəyik. İzə istəqamtə, istəqamnə. Doğru olsan, doğru olacaq. İzə əvacəş də, əvacəş nə? Əyri olsan, biz də əyri olacaq. Deməli, bax, əməllərdə əyrilik varsa, deməli, dil pis gündədir. Dil salamat deyil. Əgər dil pis gündədirsə, dil salamat deyilsə, onda qəlb xarabdır. Qəlb pis gündədir. Ona görə, bax, bunlar hamısı silsiləri baş verir. Əgər, bax, əməllər düzəlməyibsə, deməli, həmin qəlb sən allanmısan, şeytan alladıb səni və belə ölsən, vallahi yaxşı olmayacaq. Və bəzən şeytan insana arzular gətirdirsən, əlasan, möminsən, xeyir istəyənsən, belə xeyir əməllərin var. Amma
Ne ona zahir əməlləri, nə qəlbə haqqında, dilə haqqında hiç fikirləşmir. Subhanallah. Peyğəmbərlər nəinki müsəlmanlar haqqında üçün öz müşrik kafir qövmləri üçün xeyir istəyirdilər. Və deyirlər ki, ey qövmüm, qorxuram sizi şiddətli əzabdan. Qorxuram. Deyir, gəlin imana. Bütün peyğəmbərlərin sözüdür. Müşriklər üçün qorxurdu. Biz qardaşlarımız üçün, müsəlmanlar üçün qorxmayaq. Vallahi, insan həqiqətən qorxmalıdır. Əgər bizə Allah hidayət veribsə, bu bizə Allahdan bəxşişdir. Deməli, biz də kiminsə hidayətinə səbəb olmalıyıq. Və biz bu haqda soruşulacaq. Baxın, biz nəyə görə namaz qılırıq? Bu məsələ daim, yəni müzakirə olunan məsələlərdəndir. Bax, biz nəyə görə namaz qılırıq? Çünki Allah Azze və Cəl bizə əmr edib. Deyir ki, və aqimus salə, namaz qılın. Aqimus salətə, lidulu ki, şəmsə ilə qasəqil leylə və l-Qur'anil fəcir. Beş namazın beşinə də Qur'andan dəlil. Deyir ki, gün ortadan meyl eləyəndə, axşam gün batana qədər iki namazı qıl. Yəni, zöhrü əsri. Batandan gecənin yarısına qədər də ikini qıl. İkisini qıl. Yəni, məğrib, yəni şanı. Və Qur'anil fəcir, fəcir namazını da qıl. İnna Qur'an el-Fəcri məşhudə. Həqiqətən də fəcr namazına mələklər gəlib müşahidə edir. Məşhuddur, deyir. Mələklər gəlib baxır, görürüm, cəmaat necə qılır. Və sən də hər dəfə təsəvvür elə ki, İxlas, Fələq, Nas, yəni bunları oxursan. Mələklər deyəcək ki, Subhanallah, necə quldur bu? Bir dənə uzun surə oxumur namazda. Sübh namazında sünnəli. Peyğəmbər sallallahu aleyhi ve sellem 60-dan 100-ə qədər oxuyardı. 60-dan 100-ə qədər ayələr oxuyardı. Peyğəmbərin mənhəci idi. Əgər kimdə bu mənhəc yoxdursa, bax, deməli Peyğəmbər sallallahu əleyhi və səlləmə tabiçilikdən söhbət gedə bilməz. Ora çatdırmaq lazım, özümüzü çatdırmaq lazımdır. Və harada qalmışdıq? Axırın söhbət. Allah Azze və Cəllə nəyə görə namazı əmr edir? Nəyə görə namaz qılırıq biz? Ona görə ki, Allah əmr edir. Deyib ki, əqimiz salə li duluku şəms. Deyib ki, namaz qıl, əmrdir bu. Əsl olan əmr də odur ki, əmr vacibliyə dalalət edir. Quranda əmrlər çoxdur. Oruç tut. Kutiba aleykumus siyam. Kema kutiba alellezine min qablikum leallekum tettequn. Allah sizə orucu vacib etdi ki, sizdən qabaqlara vacib etdiyi kimi bəlkə təqvalı olasınız. Orucun vacibliyi. Diqqətli ol, qardaş. Bu məsələdə diqqətli ol. Çox önəmli məsələdir. Bax, üçüncü, həcc, zəkat. Allah Azze və Cəllə deyir ki, və aqimus salə və ətuz zəkə. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, insanlarla namaz qılıb zəkat verənə qədər döyüşməklə əmr olundu. Yəni, vacibdir. Əgər bir şey döyüşülürsə, vacibdir o şey. Və həmçin Allah Azze və Cəllə həcc haqqında buyurur ki, və lillahi aləl-nəs həccül beyt. İnsanlara vacibdir Allahın evini həcc eləsinlər mən sata iləyi səbiylə. Kim ona gücü çatarsa. İndi diqqət elə. Bunlar əmrdir, hamı yerinə yetirir maşallah. Amma başqa əmrlər var. Gör Allah nəyə əmr eləyib bizə Quranda. Deyir ki, Allah Azze və Cəllə Ya əyyuhəlləzinə əmən Kunu ənsar Allah Ey iman gətirənlər, Allahın köməkçiləri olun. Nə deməkdir bu? Bu ayə nə deməkdir? Allahın köməkçiləri olun ayəsi nə deməkdir? Bizi boşa çıxsan ayə. Necə? Aman dini təbliğ edin. Əhsən. Yəni, Allahın dininə yardım edin. Allahın dininə yardım eləmək, kiməsə gətirib pul vermək demək deyil. Əgər kim ilə başa düşübsə, sən başa düşüb. Allahın dininə yardım eləmək, Allahın dininin qeyrətini çəkməkdir. İnsanlar şirk eləyəndə qəlbin narahat olmasıdır. İnsanlar günah eləyəndə qəlbin narahat olmasıdır, qəzəblənməkdir. Qəzəblənib insanlarla pis əxlaqla davranmaq deyil. Əksinədir o. Hətta ola bilsin ki, yaxşı əxlaqla davranasan ki, və bəlkə hidayət olalar. Baxın, İbn-i Qeyyim, rahimahullah, nəsihət barəsində nə deyir? Deyir ki, nəsihət biraz nəfsə ağır gələn şeydir. Bir də qardaş bir problemə düşən kimi deyirsən ki, əxi, bax, səndə bu problem var. Bunu düzəlt qardaş, gözəl qardaşım. Görsən ki, səni qəbul etsin, amma istər-istəməz nəsə tərpənir içərdə. Nəsə narahat olur. Çünki nəsihət ağır bir şeydir. Bax, nə deyil nəsihət? Ağır, ağırdır. Deyil, o ağırı
ağırlıqla eləyəndə heç qəbul etmir. Demək, ağrı nəyə verməlisən? Yüngüllüklə. Deyirsək, bir də o daşı götür, çox yüngül, rahat olma, sən güclü olansan. Belə deyəndə o gedir həvəslə götürür. Amma deyirsən ki, sənlik deyil bu kişi, girmə o işə. O deyəndə biraz həvəsdən düşür. Bax, eyni şeydir. Əgər sən nəsiyyəti cabbar kimi eləsən, heç kim səndən qəbul eləməyəcək. Nəsiyyəti gül kimi qəbul eləməlisən. İynətməlisən o gözəlliyi, o şirinliyi daddırmalısan. O əxlaqla ona bir nümunə verməlisən. Onun şirinliyini görməlidir. Sonra deməlisən ki, bax, bu şey Allahın sevdiyi şey deyil. Peyğəmbər sallallahu aleyhi ve sellem Allah azze ve celle deyəndə bir baş özünə demir. Demir ki, ey Muhammed sən qaşqabağını tökdün. Deyir ki, o qaşqabağını tökdü. Peyğəmbər sallallahu aleyhi ve sellem bilir ki, söhbət özündən gedir. Ona görə çox vaxt nəsiyyət ümumi cəmaatın içində olmalıdır. Əgər sən bir qardaşı nəsiyyət eləməyirsən, çox gözəl, çox qəşəng. Amma üzünə deyib, biabır eləmə. Demək ki, sən beləsən, sən beləsən. Nəinki üzünə demək, götürüb həmin problemləri müsəlmanlar arasında yaymaq, vallahi, böyük problemdir. Bir nöqtə, bir knopka ilə fitnələr yayılır. Milyonlara günahlar çatır və milyonlarla günahların qiyamət günü milyonlarla da cavabları olacaq. Və milyonlarla da haqqı olacaq. Kim ödəyəcək? Kim ödəyəcək? Vallahi çətindir. Çətin. İnsan bir dəfə oturub, ya təsəvvür elə ki, sələf alimləri biz qiyamət haqqında düşünmürük. Əgər biz düşünsək, biz gülə bilmərik. Əslə gülə bilmərik. Amma bizim əksər hallarımız gülməklə keçir. Abdullah ibn Mübarak rahimehullah buyurur ki, Fudeyl ibn İyad öləndə deyir, kədər hüzün öldü deyir artıq. Deyir, o qədər kədərlənərdi ki, deyər ki, qardaş, necə olacaq halımız? Vəziyyətimiz xarabdır. Deyir ki, o qədər kədərlənərdi, insanlar onun kədərindən nəsiyyət götürərdilər. Təsəvvürlə, hamı kədər bizdə? Qiyamət halları üçün hamı kədərlənir? Abu Hüreyrə öləndə kədərlənirdi, ağlayırdı. Deyirlər ki, sən Subhanallah ən fəzilətli sahabələrdənsən, Allah sənə ən çox hədis rəvayət eləmək sənə müvəffəq eləyir. Deyir ki, mən ölürəm, amma azüqəm azdır. Nə ilə gedirim, nə ilə gedim Allahın qarşısına? Abu Hüreyrə belə etsə, gör, biz nə vəziyyətdəyik? Ona görə insan daima öz nəfsinə nəsiyyət eləməlidir. Və belə insan mümkün deyil azsın. İnşallah. Bu elə bir səbəblərdir ki, bu səbəblər insanı azdırmır. Səbəb olaraq, heç kim öz iradəsinə görə, heç kim öz elminə görə, heç kim öz bəsirətinə görə, heç kim öz ağlının gücünə görə hidayətdə qalmayıb. Hidayət Allahdan bir nimətdir, bəxşiş necə ki, birinci qaydada götürdü onu. Heç kim onu özü qazanmayıb, ona bəxş olunub. Ona görə ağılla yox, hidayətlə yanaşmaq lazım məsələlərə. Kim əgər ağılla yanaşarsa, diqqətdə ol faydaya, o Abu Cəhlin misalındadır. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem Meyraca qalxanda Meyraca qalxdı. Və sonra inəndə cəmaatə xəbər verdi ki, Meyraca qalxmışam. Abu Cəhlə dedilər, Abu Cəhlə deyir, ağıl bunu qəbul eləmir. Mən bunu qəbul eləmirəm. Nədən aşırsan? Bir gün içində Məhcudlu Aqsaya, oradan da Məhcudun yəni Beytül Ma'mura, yəni Allah qatına necə ola bilər bu şey? Və sonra təzə yenə qayıtsın, gəlsin bura. Ağıl bunu qəbul eləmir. Amma Abu Bakr dedilər, Abu Bakr dedi ki, Səmi'nə və ta'nə, eşitdik və itaət etdik. Alimlər deyir ki, nas gələndə, dəlil gələndə ağlı qırağa qoyub, deyən ki, mən bunu qəbul edirəm, o deyir, Abu Bakr kimi dedir. Yəni, Abu Bakrın mənhəcindədir. Amma kim deyərsə ki, ağıl bunu nəsə qəbul edir, belə olanda belə olur, belə olanda belə olur. Xavariclərin mənhəcidir. O vaxtı Muazə gəlib, rahimahullah, bu tabiin qadın olur. Ayşə radiyallahu anhədən soruşanda deyir ki, mə bəlun nisə taqdıs son, vələ taqdıs salə. Deyir ki, nəyə görə qadınlar deyir, heyz olanda orucu qəza edirlər, namazı qəza etmirlər. Deyir ki, sən xavaricsən, bu nə sualdır deyirsən? Deyir ki, bizə əmr olunur ki, belə eləyək, belə də eləyirdik. Və salam. Nə soruşursan ki, nəyə görə belə idi, nəyə görə belə idi? Heç vaxt ağlığı üstün görmə. Ağıl lazım deyil, iman lazımdır. Bax, ağıl əhlindən bir iki misal çəkim, onunla da dərsi bitirək, çox yormayım sizi. Bir dəfə ağıl əhlindən olan Razi, Allah rəhmət eləsin, rahimahullah,
Yani bidət əhlinin, ağıl əhlinin böyüklərindən olub. Onun kimisi olmayıb. Mütəkəllim olub. Allahın adı sifətlərini təhrif edənlərdən olub. Və bir gün gəlir, küçədə cəmaat olur. Gələndə bütün tələbələr yanına yığışırlar, yekə bir toplum olur. Və bir qoca qadın çıxır, deyir ki, bu kimdir ki, bunun ətrafına bu qədər cəmaat yığışır. Tələbələrdən biri xətrinə deyir. Deyir ki, sən necə yəni bu imamı tanımırsan? Yox, tanımıram. Deyir ki, bu razidir. Deyir, olsun da razı. Və sonra deyirlər ki, bu o razidir ki, Allahın mövcudluğuna min dəlil toplayıb. Allah var deyə min dəlil toplayıb. Görün o qoca arvad, imanlı arvad nə cavab verir? Deyir, onun min dənə şübhəsi olmasaydı, min dəlil toplamazdı. Min dənə şübhəsi olub ki, min dənə dəlil toplayıb. Deyir ki, Allahın mövcudluğuna dəlil lazım deyil. Gün necə varsa Allahın mövcudluğu elədir. Deyir ki, dəlil lazım olan şeyə toplanılır. Məxfi şeyə toplanılır. Gün kimi aydındır, deyir. Deyir ki, gündüzə dəlil lazım mı? Yox, gündüz özü dəlildir ki, gündüzdür də. Günəşə dəlil lazım mı? Günəş çıxana baxsan, günəş oradadır. Təsəvvür, günəş oradadır, göydədir. Bildir ki, günəşin varlığına dəlil nədir? Bu xəstəlikdir. Allahın varlığına dəlil toplamaq xəstəlikdir. Bədbəx adamdır o, kimdirsə Allahın varlığına dəlil toplayır. Allahın varlığı hər kəsin fitrətindədir. Ateistlər belə öz fitrəti ilə Allahla danışırlar. Onlar onsuz da onları ateist eləyən xəstə fitrətləridir. Necə? Çünki onlar bəzi zülümləri görürlər, onu Allaha nisbət eləyirlər. Allaha niyə nisbət eləyirsən? Allah Azza və Cəllə deyir ki, ey qullarım, mən öz nəfsimə zülümü haram etdim və sizin də aranızda onu haram edirəm. Fələ təzaləmu, bir-birinizə zülüm etməyin. Zülüm haramdır, etmək olmaz. Allah Azza və Cəllə heç kimə zülüm eləmir. İnna Allah lə yazlimun nəsə şeyən, və ləkinnən nəsə ənfusəhum yazlimun. Allah insanlar zülm edən deyil, lakin insanlar öz-özlərinə zülm edəndir. Ona görə ağıl əhli, bax, bunlar ən böyük ağıl əhlidirlər, ateistlər, mülhiddər. Ona görə də onların vəziyyəti odur. Şəkdə, şübhədə heç bir rahatçılıq yoxdur. Və bəziləri axırda gedib şeytana ibadət edir. Görün, nə vəziyyət ateistlik aparır şeytana. Allaha ibadət ol, Allaha qul ol, günün ağ olsun. Subhanallah lazım. Və Allaha qulluq ucalıqdır. Allah Azze ve Celle bütün peyğəmbərlərə deyib ki, İnnehu kəni abdən şəkura, şükür edən quluydu. Təbərəkəlləzi nəzələl furqan alə əbdihi. Deyir ki, öz furqanı quluna nazil edən Muhammed sallallahu aleyhi ve sellemə quldu idi Allah Teala. Qulluq uca məqamdır. Kim qulluğu düzgün yerinə yetirərsə, Allah onu ucaldar. Və həmçinin İmam Zəhəbi, rahimahullah, İbn-i Ravəndə adlı bir mürhidə, ateisə, tərcümə-i hal yazır və onun deyir ki, İbn-i Ravəndə kimi ağıl sahibi, yəni belə olanda belə olur, belə olanda belə olur, izah eləyən o məsələləri. Ağılla məsələləri çözən, deyir, bəşəriyyətdə eləsin görməmişəm, yer üzərində eləsin görməmişəm, deyir. Amma deyir, Allah deyir, öldürsün elə ağılı, nəyə görə mülhid olub. Amma deyir, Allah, üzr istəyən fəzəmə deyir, tupoy olub iman gətirənə rəhm eləsin. Baxın nədir o, yəni İmam Zəhəb. Ona görə Cüveyni dünyasını dəyişəndə deyirdi, kaş, Neysaburun qoca qadınlarının əqidəsində ölərdi. O boyda Cüveyni, o da ağıl əhlilərindən olub, mütəkəllimlərindən olub, ağılla başa düşənlərdən, dənizdə boğulanlardan, boğulub dənizdə görür ki, heç bir fayda yoxdur. Ona görə Razin şeiri də var bu barədə. Etiraf edir ki, bizim axır səylərimiz zəlalət, xəstəlik, vəhşət, yəni bədənlərimizdə ruhlarımız rahatçılıq tapa bilmədi. Allah da o da istəyirəm ki, bizi sabit eləsin. Və bizim qəlbimizi, bizim dilimizi salamat eləsin. Və bizi doğru yoldan sabit, yəni sabit qədəm olanlardan eləsin. Və qiyamət günü Peyğəmbər sallallahu aleyhi ve sellemin hovuzunun suyunun içənlərdən eləsin. Və doğru yolda yəni daima sabit qalanlardan eləsin. وآخر دعوانا أن الحمد لله رب العالمين سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليك